أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نبوي قرأ حديث كتابنا 10 حديث götürür إن شاء الله 10 حديث بلدتي عن أبي هريرة رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم إن الله طيب لا يقبل إلا طيبا وإن الله تعالى أمر المؤمنين بما أمر به المرسلين فقال تعالى يا أيها الرسل كلوا من الطيبات واعملوا صالحا وقال تعالى يا أيها الذين آمنوا كلوا من طيبات ما رزقناكم ثم ذكر الرجل يطيل السفر أشعث أغبر يمد يديه إلى السماء يا رب يا رب ومطعمه حرام ومشربه حرام وملبسه حرام وغذي بالحرام فأنى يستجاب لذلك رواه مسلم أبو هريرة رضي الله عنه رواته ليرشي بيغمبر صلى الله عليه وسلم بلا دمشتر هيقة دا أجا الله باشتر ويالنز باش olanları قابل edər هيقة دا الله بيغمبرlere neyi emretmiştisə müminlere de onu emretmiştir ve Allah subhanahu taala böyle buyurur ki ey peygamberler təmiz və halal nimətlərdən yeyin və yaxşı işlər görün. Və həmçinin Allah Subhanahu taala buyurur ki: "Ey iman gətirənlər, sizə ruzi kimi verdiyimiz təmiz və halal nimətlərdən yeyin." Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Uzun müddətli səfərə çıxmış, saçları dağınıq, üst-başı toz torpaq içində olan və bu halda əllərini göyə qaldırıb, "Ya Rabb, ya Rabb" deyən yalvaran birisini xatırladır. Peygamber sallallahu aleyhi ve sellem devam edip deyir ki, halbuki deyir, onun yediği de haramdı, içtiği de haramdı, giyindiği de haramdı ve haramla bürünmüştür ve beləsinin duası necə qəbul ola bilər. Ve bu hadisi de İmam Müslim rahimahullah öz səhhində rivayet etmiştir. Ve bu hadisten de başa düşürük ki, həqiqətən də mümin özü üçün halal yolla, gözəl yolla dolanmağı tapmalıdır. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem burada deyir ki, İnnallaha tayyibun la yəqbəlu illə tayyibə. Allah subhanahu teala paçdır. Yəni tayyib də, İnnallaha tayyibun, tayyib Allah subhanahu teala'nın adlarından biridir. Əsmâ, husna da olan adlardan biridir, tayyib. İnnallaha tayyibun, Allah subhanahu teala paçdır. Və yalnız da paç olanları qəbul edir. Və gözəl adlar da yalnız Allaha məxsusdur. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki: "Valillahi l-asmaul husna." Yəni gözəl adlar Allaha məxsusdur. Və Allah Subhanahu taala yalnız paç olanları qəbul edir. Və yaramaz və murdar işləri isə qəbul eləmir. Abdullah ibn Umar radiyallahu anhu Osman radiyallahu anhu xilafəti dövründə Bəsrənin əmri olan İbn Amiri ziyarət eləyir. Və İbn Amir də xəstələnir həmin vaxtda. Ve İbn Amir, Abdullah ibn Umar radiyallahu anhuma görəndə deyir ki, mən üçün dua etməyəcəksən. Ve Abdullah ibn Umar radiyallahu anhuma ona deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini eşitmişəm ki, nə dəstəmazsız namaz, nə də xəyanətlə əldə edilmiş maldan sədəqə qəbul olunar. Yəni, nə dəstəmazsız namaz qəbul olunmaz, nə də xəyanətlə əldə edilmiş maldan sədəqə qəbul olunmaz. Ve sonra deyir ki, sən də ki, ey İbn Amir, Bəsrənin əmri olmuşsan. Və burada təbii ki, günahkar müsəlmanlara dua eləmək olar. Sadəcə olaraq Abdullah ibn Umar radiyallahu anhümə ona öyrətmək istəyirdi ki, o özü də dua eləsin. Yəni insan günah içində itib batırsa, özü üçün dua eləmirsə, başqa birisinin elədiyi dua ona nə fayda verəcək ki? Yəni insan da özü üçün dua eləməlidir. Ancaq yəni hər bir müsəlman yalnız kafir və müşriklər üçün dua eləmək olmaz. Ölümdən sonra onlar üçün bağışlanma diləmək olmaz. Onlar sağ ikən dua eləmək olar. Allahdan onlar üçün hidayət istəmək olar. Amma öləndən sonra kafir və müşriklər üçün bağışlanma diləmək olmaz. Ancaq bundan əlavə hər bir müsəlman üçün böyük günah sahibi də olsa belə hər bir müsəlman üçün öləndən sonra bağışlanma diləmək olar. Bunda da heç bir problem yoxdur. Və həmçinin burada Allah Subhanahu taala nə deyir? Deyir ki, Allah möminlərə, yəni peyğəmbərlərə nəyi əmr etmişdisə, möminlərə də onu əmr etmişdir. Yəni möminlər üçün biz üçün nümunə olan peyğəmbərlərdir. Yəni bizim üçün öndərlər, nümunə götürəcəyimiz insanlar peyğəmbərlərdir. Və bu barədə də Quran-ı Kərimdə ayələr var. Və necə ki Allah Subhanahu taala ayələrdən birində buyurur ki, Allahın rəsulu sizlərə Allaha və axirət gününə ümidini bağlayanlara və Allahı çox zikr edənlərə nümunədir.
Və peyğəmbərlər də öz qövmlərinə həmişə halal işləri əmr edib, haram işlərdən çəkinməyi buyurmuşlar. Yəni, halalları əmr eləmək peyğəmbərlərin dəvəti olub, insanları çirkin işlərə, murdar işlərə dəvət eləmək də iblisin dəvəti olub. Yəni, həmişə peyğəmbərlərin dəvəti halala yönəlib. Və bu barədə də Allah Subhanahu taala Ərəf surasında da deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm barəsində ki, o sizə halal şeyləri əmr edər və xəbis şeyləri də sizə haram edər. Yəni murdar şeyləri sizə haram edər. Peyğəmbərlər də bizə yalnız halal şeyləri əmr edirlər və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm ayaqı yoluna daxil olmaq istəyəndə belə dua edib deyərmiş ki, Allahumma inni a'udhu bika minal khubuthi wal khaba'ith. Allahum murdarlıqdan və murdar şeytanlardan sənə sığınıram. Və həmçinin zikr edildiyimiz ayədə Ya eyyuhallazina amanu kulu min tayyibati ma razaqnakum o ayənin davamı belə bitir ki: Vaşkuru lillahi in kuntum iyyahu ta'budun və yalnız Allah'a ibadət edin. Belə davam edir ki, yəni Allah'a ibadət edirsinizsə ona şükür edin. Yəni burada Şeyx Hüseyn rahmehullah bu hədisi izah edərkən deyir ki, Uca Allahın peyğəmbərlərə yaxşı işlər görün, möminlərə də Allaha şükür edin deyə buyurması o deməkdir ki, yaxşı əməl etmək, şükür eləmək sayılır. Yəni, şükür yalnız dillə olmur, əməllə olur. Yəni, yaxşı eləmək də şükür etmək sayılır. Belə ki, dildə şükür edən hər kəs həqiqətən də Allaha şükür edən bəndə sayılmır. Mömin adam yaxşı əməl etməlidir ki, şükür edən bəndə sayılsın. Və bu xüsusda varid olmuş hədislərin birində Rəvayət olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gecə namazı qılır, uzun gecə namazı qılır və hətta ayaqları şişir. Və Ayşə anamız radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Ya Rasulullah, deyir, Allah subhanahu aleyhi və səlləm sənin keçmiş və gələcək günahlarını bağışladı. Özünü niyə bu ağır yüklə yükləyirsən? Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Əfələ əkunə abdən şəkura. Deyir ki, Allahın şükür edən qullarından olmayın mı? Və həmçinin Hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Deyir ki, kişini, yəni dua eləyən kişini xatırlayır, yəni zikr eləyir və deyir ki, ثُمَّ ذَكَرَ الرَّجُلَ يُطِيلُ السَّفَرَ أَشْعَثَ أَغْبَر Uzun müddətli səfərə çıxmış kişi. Yəni bu kişidə duanın qəbul olunma səbəblərinin hamısı 4 səbəb var. Yəni, bu kişi 4 dənə səbəb var. Dua eləyir və duanın qəbul olunması üçün 4 dənə səbəb var bunda. Hansıdır? Səfərə çıxıb, uzun səfərə çıxıb. Və müsafirin duası qəbuldur. Düzdür? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 3 nəfərin duası geri çevrilməz. Kimdir? Məzlumun duası, müsafirin duası, bir də valideynin övladına elədiyi dua geri çevrilməz. Yəni, bu kişi uzun səfərə çıxıb. Bu adam uzun səfərə çıxıb. Bunda duanın qəbul olmasının bir səbəbi. Əşəfə əğbər. Yəni, zəlillik var üstündə, kasıbdır, yorğundur. Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə deyir ki, deyir, heç bir geyinməyə yalnız paltarı olan və heç nəyi olmayan və insanların ciddiyə almadığı bir kasıb Allahdan nə istəyərsə onu verər. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəmuddu yədeyhi iləssəmə, əllərini deyir, göyə qaldırır. Bu da üçüncü səbəbdir. Yəni, əllərini göyə qaldırır, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, اِنَّ اللَّهَ حَيِّيٌ كَرِيمٌ يَسْتَحِي اِذَا رَفَعَ الرَّجُلُ يَدَيْهِ اِلَى السَّمَا اَنْ يَرُدَّهُمَا صِفْرًا خَائِبَتَيْنِ Deyir ki, Allah subhanahu taala həyalıdır və kərimdir və əgər qul əllərini qaldırıb Allaha dua edərsə, Allah onun əllərini boş qaytarmağa utanar, həya eləyər. Yəni, əlləri göyə qaldırıb dua eləmək də üçüncü səbəbdir. Və burada da çox önəmli bir məsələ var, əqidə məsələsi. Əlləri göyə qaldırır. Yəni, Allah subhanahu taala səmadadır, Allah subhanahu taala göydədir. Yəni, bunda da rədiyə var ki, hansı ki, məsələn, bəzi firqələr deyir ki, Allah subhanahu taala hər yerdədir. Yəni, hər yerdə demək də yaxşı deyil, çünki hər yerin içində yaxşı yerdə var, pis yerdə var, təmiz yerdə var, nəcis yerdə var. Ondan sonra bəzi firqələr deyir ki, Allah subhanahu taalanın məkanı yoxdur, heç yerdə deyil. Heç yerdə deyilsə, onda o deməkdir ki, yoxdur. Necə ki, sələflər deyərdilər ki, muattilələr, yəni bu sözü deyənlər, heç nəyə ibadət eləmirlər. Çünki Allah subhanahu heç yerdə olduğuna etiqad edirlər, yəni ki, bu da o deməkdir ki, yoxdur. Ancaq biz də etiqad edirik ki, Allah subhanahu səmadadır və Quran kərimdə 30-dan çox ayə var ki, buna dəlildir. Allah subhanahu səmadadır, o demək deyil ki, səmanın içindədir, xeyr. Yəni, Allah subhanahu hər şeydən ucadır.
hər şeyin üstündədir. Və Allah Subhanahu taala Quran-ı Kerimdə deyir ki: "Əmintum men fissəmə?" Səmada olana iman gətirdinizmi? Yəni hər şeyin üstündədir Allah Subhanahu taala. Və yaxud da Taha surəsində deyir ki: "Ər-Rəhmanu alil arşi istəva." Deyir ki, Rəhman olan Allah ərşin üzərinə ucaldı. Yəni Allah Subhanahu hər şeyin üstündədir. Hətta insanın fitrəti də bunu təsdiqləyir. Məsələn, insan həmişə dua eləyəndə əlini göyə qaldırıb dua eləyir. Məsələn, sağa, sola, aşağı tutmur. Və yaxud da arxaya tutmur. Göyə qaldırıb dua eləyir. Çünki insanın fitrəti də bunu deyir ki, Allah Subhanahu taala göydədir. Yəni hər şeyin üstündədir, hər şeydən ucadır. Və bu kişidə bu səbəb də var. Yəni əllərini qaldırır və dua eləyir. Və bu kişidə dördüncü səbəb də var. Ki, ya Rabb, ya Rabb deyib dua eləyir. Yəni ya Rabb dua eləyəndə ya Rabb, ya Rabb demək, təkrar-təkrar demək duanın qəbul olma səbəblərindəndir. Həmçinin peyğəmbərlərin də duasıdır və Quran-ı Kərimdə buna dair çoxlu ayələr var ki, peyğəmbərlər də dua eləyəndə ya Rabb deyə dua eləyirdilər. Ondan sonra Ali İmran surəsi sondan ikinci səhifəni oxusaz, səhv eləmirsə 5 dənə ayədir dalbadal gəlir. Allah Subhanahu taala möminlərin duası deyir, hamısı da Rabbənə, Rabbənə, ey Rəbbimiz, ey Rəbbimiz. Yəni ya Rabb təkrar-təkrar deyə dua eləmək duanın qəbul olunma səbəblərindəndir. Yəni peyğəmbər sallallahu bu kişidə duanın qəbul olmasının 4 dənə səbəbini gətirdi. Yəni kişi uzaq səfərdədir, kasıbdır, zəlil vəziyyətdədir, əllərini qaldırıb dua eləyir göyə və ya Rabb, ya Rabb deyir. Və sonra Peyğəmbər salsan bunun duasının niyə qəbul olmur, yəni duasının qəbul olmasına mani olan səbəblərdir, dedi. Yəni, çünki deyir, yeməyi haramdır, içməyi haramdır, geyimi haramdır və bütün harama bürünmüşdür. Yəni, duanın qəbul olunma səbəbi olduğu kimi, duanın qəbul olunmasına mani olan səbəblər də var. Səbəblərdən biri də haram yeməkdir, harama bürünməkdir. Həmçinin günahlar. Günahlar duanın qarşısını alan səbəblərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, اِنَّ الْعَبْدَ لَيُحْرَمُ الرِّزْقَ بِذَّنْبِ يُصِيبُهُ Həqiqətən də qul etdiyi günahdan dolayı ona yazılmış ruzidən məhrum olur. Yəni, qul etdiyi günahından dolayı ona yazılan ruzdan məhrum olur. Peyğəmbər sallallahu aleyhi ve sellem bu kişi üçün nələri deyir? Deyir ki, "Umat'amuhu haram." Yeməyi haramdır. Yəni insanın yeməyi necə haram ola bilər? Ola bilsin ki, insan haram olan şeyləri yeyə bilər. Yəni Allah Subhanahu haram buyurduğu şeylər, donuz əti kimi və s. ölü əti kimi və s. və yaxud da ola bilsin ki, aldığı yeməyi haram pulla alır. Və yaxud da oğurluq eləyir. Və yaxud da qış eləyir. Və yaxud ticarəti haramdır, o haramdan qazandığı pulla alır. Sonra deyir ki, o məşrə bu haram. Və deyir, onun deyir, içkisi də haramdır. Yəni, eyni ilə insan haram olan içki içə bilər. Məsələn, istər araq olsun, yəni spirtli içkilər olsun və s. Və yaxud da ola bilsin ki, insanın qazancı haramdır yenə və yenə də bu haram qazancla alır. Yəni yeməyini içməyin və bu da harama girir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bunun geyimi də haramdır. Yəni eyni ilə insanın geyimi də necə haram ola bilər? Ola bilsin ki, haram qazancla alır və yaxud da haram olan geyimlər geyinir. Və haram olan geyimlər də subhanallah, yəni bu gün ümmətin bir çox hissəsinin yəni mübtəla olduğu bir şeydir. Məsələn, haram olan geyimlərdən isbalı uzatmaq. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, topuqdan aşağı olan cəhənnəmdədir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, üç nəfərin Allah subhanahu taala qiyamət günü onların üzünə baxmaz, onları danışdırmaz, onlara heç bir bəraət qazandırmaz və onları cəhənnəm atar. Onlardan biri də təkəbbürlükdən paltarlarını yerlə sürüyənlərdir. Həmçinin Ömər radiyallahu anhu fəcr namazında qılıncla vururlar qarnından. Və yataqda olur, yəni ağır olur halı. Ömər radiyallahu anhını ziyarət eləməyə bir cavan oğlan gəlir və Ömər radiyallahu anhuya deyir ki, ey möminlərin əmri deyirsən, Peyğəmbər sallallahu aleyhi ve sellemin dostu idin, sahabəsi idin və Peyğəmbər sallallahu aleyhi ve sellem səni çox istəyirdi və indi də şəhid olursan. Sonra oğlan çıxır və Ömər radiyallahu anhu görür ki, onun şalvarı uzundur və yaxud da geyimi uzundur və onu çağırtdırır o halda. Və deyir ki, isbalını qısald və yaxud da geyimini qısald, bu sənin
Allah'tan, yəni təqvalı olmağın üçün yaxşıdır və paltarının da təmiz olması üçün yaxşıdır. Yəni insan geyiminin də haram olmasından çəkinməlidir. Yəni geyimin də haram olmasının səbəblərindən biri budur ki, insanın geyimi uzundur, topuqdan aşağıdır. Və yaxud səbəblərdən biri müsəlmanların kafirlərə bənzəməsi. Sırf kafirlərə xas olan geyimlər ki var, onu geyinmək. Bir var ki, qarışıqdır, hamı geyinir, bu başqa məsələ. Amma elə geyimlər də var ki, sırf kafirlərə məxsusdur. Moda üçün və s. Və yaxud da dar-dar geyinir ki, hər şey bilinir. Hətta namazı belə qılanda, məsələn, şalvarı aşağı olur, o qədər dar olur ki, şalvarın üstü balaca olan şalvarlar var. Köynəyi də çox qısa olur. Ruku eləyəndə də hər yer açılır, səcdə eləyəndə də hər yer açılır. Və bu da onun namazının batil olmasına da səbəbdir. Və bu da haram geyimlərə aiddir. Və yaxud da kafirlərə bənzəmək. Dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən əvvəlkilərin yolunu tutub gedəcəksiniz. Sahabələrdən biri deyir ki, ya Rasulullah deyir, Yahudi və Xristiyanların Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, fəmən. Deyir, bəs, onlar deyirsə, bəs kimlər? Yəni, bunlar da haram olan geyimlərə aiddir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu maniyələri gətirir və sonra deyir ki, fəənnə yüstəcəbu livəlik. Deyir ki, belə birinin duası necə qəbul olar? Yəni, dua eləmək yaxşıdır, dua eləməliyik. Ancaq duanın həyata keçməsi üçün də səbəblərdən yapışmalıyıq. Allah Subhanahu taala Ali İmran surəsində duanı zikr eləyir ki, möminlər deyərlər ki, Rəbbənə bizi cəhənnəm əzabından qoru və s. duaları gətirir və sonra Allah Subhanahu taala deyir ki, Allah onlara cavab verdi və dedi ki, mən sizdən əməl edənlərin əməlini puça çıxartmaram. Yəni orada Allah Subhanahu taala demədi, dua edənlərin duasını puça çıxartmaram, deyir əməl edənlərin. Dua eləyirsənsə, duanın həyata keçməsi üçün əməl eləməlisən. Məsələn, bir insan dua edir ki, Allahım məni cənnətə sal, amma namaz qılmır. Yəni, və yaxud da bir insan dua edir ki, Allahım mənə ruzu ver, amma səbəbdən yapışmır. Və yaxud mənə uşaq ver, evlənmir. Yəni, insan dua edirsə, duanın həyata keçməsi üçün də səbəbdən yapışmalıdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ağıllı o kəsdir ki, Allahın rəhmətinə ümid eləyir və əməl eləyir. Yəni, cənnəti qazanmaq üçün əməl eləyir. Və ziyana uğrayan kəs də o kəsdir ki, Allahın rəhmətinə ümid eləyir, amma əməl eləmir. Yəni, insan ümid eləyir Allahın rəhmətinə, dua eləyir və səbəblərdən yapışır. Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin, bizim əməllərimizi, qəlblərimizi təmizləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.